Salam, mən Azərbaycan Texnologiya Universitetinin Kompüter Mühəndisliyi və Telekommunikasiya kafedrasının müəlliməsi Əmir Aslanova Aynur. İnformatika və kompüter qrafikası fənnində keçdiyimiz say sistemləri bir say sistemindən digər say sistemlərinə keçid qaydaları haqqında məlumat verəcəm. Deməli, say sistemləri iki cür olur. Mövqeli say sistemləri və mövqesiz say sistemləri. Mövqeli say sistemləri ərəb rəqəmləri vasitəsilə ifadə edilir. Mövqesiz say sistemləri isə rum rəqəmləri vasitəsilə ifadə edilir. Deməli, mövqesiz say sistemlərimizdə oxunuş qaydalarını əsasən bilmək lazımdır ki, mövqesiz say sistemlərimizdə olan ədədləri oxumaq üçün biz burada yazdığım hərflərin mənasını bilməliyik. Deməli, i bir hərfini bir rəqəmini göstərir. İ, X 10 deməkdir, sonra E 50 deməkdir, S 100, D 500, M isə 1000 deməkdir. Mövqeyi say sistemimizdə tutaq ki, bizə verilibdir belə bir ədədimiz. Bu ədədin mənasını bilmək üçün, deməli, biz bunun oxunuş qaydasını bilməliyik. Bu ədədin oxunuş qaydası necə olur? Mövqeyi say sistemlərində ədədi təşkil edən simvolun, yəni artıq mən bayaq sizə dedim ki, bu 1 deməkdir. 1. X isə 10 demək idi. Yəni, burada da yazıram 10 və 1. Mövqeyi say sistemlərini oxumaq üçün ədədi təşkil edən simvolun soldan sağa istiqamətində əgər artma ardıcıllığı şəklində gedirsə, yəni 1 rəqəmi 10 rəqəmi artıbdır. Artma ardıcıllığı şəklində gedirsə də bunu oxumaq üçün həmişə çıxma əməliyyatından istifadə edirsiniz. Deməli, bu oldu 9. İndi gələk bu ifadəmizi oxuyaq. Ədədi təşkil edən simvollar soldan sağa istiqamətində azalma ardıcıllığı şəklində gedirsə, yəni 10 olub 1, bu azalma ardıcıllığı şəklində gedir. Bunu oxumaq üçün toplama əməliyyatından istifadə edirsiniz. Deməli, bu ədədimiz də 11 deməkdir. Bizə həmişə belə sayı ədəd verilmir. Məsəl üçün, verilibdir M, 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 S, D, E, X. Bu ədədimizi oxumaq lazımdır. Bunu oxumaq üçün, mən özüm üçün qruplaşdırıram. Deməli, M 1000 deməkdir, 3 dənə 1000, 3000. Sonra S 100 idi, D 500 idi. Baxın, soldan sağa istiqamətində bunlarda nə baş veribdir? Soldan sağa istiqamətində artıbdır. Ardından eynirdi, çıxma əməlindən istifadə edirdik. Yəni, 500-dən 100 çıxırıq, 400. E 50 demək idi, X isə 10 demək idi. Soldan sağa istiqamətində azalıbdır. Azalan zaman isə toplayırdı. İndi gələk, bizə ümumilikdə bu ədədi oxumaq lazım idi. Bu ədədi oxumaq üçün, baxıram, 3400, bir də 60-dır. Soldan sağa istiqamətimizdə, burada göstərdiyim ədədlərimiz azalıbdır. Azaldığı üçün, bunu oxumaq üçün toplama əməliyyatından istifadə edirik. Yəni, bu ədədimiz 3460 deməkdir. İndi keçərək mövqeli say sistemlərimizə. Mövqeli say sistemlərində dedim ki, mövqeli say sistemlərimiz ərəb rəqəmləri vasitəsilə ifadə edilir. Ərəb rəqəmləri vasitəsilə ifadə edilir. Mövqeyi say sistemlərimiz var. 2-lik, 3-lik, 4-lik, 5-lik, 6-lik, 7, 8, 10, 16-lik və s. say sistemlərimiz vardır ki, mən sizə əsasən 2-lik, 8-lik, 10-lik və 16-lik üzərində başa salacağım. Yerdə qalanların artıq mənasını özünüz başa düşəcəksiniz. İndi gələk, əvvəlcə, say sisteminin əsası anlayışı vardır ki, say sisteminin əsası nə deməkdir? Məsələn, mən burada yazdım, x, 2. Yəni, ikilik say sisteminizin əsasına keçək. İkilik say sisteminizin əsası o deməkdir ki, bunu təşkil edən simvolların sayı. İkilik say sistemimizdə 2 dənə simvolumuz vardır. Bunların hansılardır? 0 və 1 rəqəmidir. Sizə belə bir sual verilir. Deyil, ikilik say sistemində hansı yazılış səhvdir? Hansı yazılış səhvdir deyəndə, burada 12 yazdım, burada da 10 yazdım. İkilik say sistemimizdə 2 dənə rəqəmimiz var idi. O rəqəmlər hansılar idi? 0 və 1 rəqəmlər idi. Deməli, ikilik say sistemimizdə 2 rəqəm olmadığı üçün düzgün cavabımız budur. İndi, başqa sözlə, ikilik say sistemində 2 rəqəm yoxdur, üçlük say sistemində 3, 4-lükdə 4 rəqəmi yoxdur. Yəni, hansı say sistemindəyirsə, həmin say sistemində 5-lik say sistemindəyirsə də 5-lik say sistemində 5 rəqəmimiz yoxdur. Say sisteminin əsası nə oldu? Onu təşkil edən simvolların sayı oldu. Başqa sözlə, indeksə baxırıq. Burada göstərdim, indeks onu göstərir ki, yəni ikilik say sistemində 2 dənə rəqəm vardır ki, həmin rəqəmlərimizdə 0 və 1-lərdir. 8-lik say sistemimizdə 0-dan 7 də daxil olmaqla rəqəmlərimizə aiddir. Sonra 10-luq say sistemi, gündəlik həyatımızda istifadə elədiyimiz say sistemi
onluq say sistemidir. Nəyə görə onluq say sistemidir? Çünki onluq say sistemində 0-dan 9-a qədər bütün rəqəmlər vardır. Bu rəqəmlərin köməkli ilə biz istədiyimiz ədədi düzəldə bilərik. Və 16-lıq say sistemidir ki, 16-lıq say sistemimizdə 0-dan 9-a qədər gəlir. Bundan sonra 10A-dır, 11B, 12C, 13D, 14Y, 15 isə F deməkdir. Yəni 16-lıq say sistemində 10, 11, 12, 13, 14, 15 rəqəmləri, ədədlərimiz hərflər vasitəsilə göstərilir. Məsələn, sizə desək ki, 16-lıq say sisteminin ən böyük rəqəmi neçədir? Siz əgər desəsiniz 15-dir, artıq bu yazılış səhvdir. 16-lıq say sisteminin ən böyük rəqəmi neçədir deyəndə F-dir. Çünki 16-lıq say sistemində 15 F vasitəsilə ifadə olunur. İndi keçək mövqeyi say sistemlərimizlə mövqeyisiz say sistemlərimizə tərif edək, ümumiləşdirək. Mövqeyi say sistemləri, bayaq dedim ki, ərəb rəqəmləri vasitəsilə ifadə edilir. Mövqeyisiz say sistemləri isə rum rəqəmləri vasitəsilə ifadə edilir. Belə bir yazılış yazdım. Baxın burada, 12 və 21 yazmışam. Düz deyil, bu mövqeyi say sistemimizdir. Burada 12 rəqəmində bir əvvəldə duranda onun mənasını verir. Burada 21, yəni burada 1 mənasını verir. Ancaq burada x əvvəldə duranda 10-dur, elə sonda duranda da 10 deməkdir. Yəni mövqeyi say sistemində ədədi təşkil edən simvolun dayandığı yer onun mənasını dəyişir mövqeydə. Ancaq mövqeyisiz say sistemində ədədi təşkil edən simvolun dayandığı yer onun mənasını dəyişmir. Yəni, o əvvəldə də duranda 10 deməkdir, sonda da duranda 10 deməkdir. Ancaq mövqeyisiz say sistemimizdə təknik onluq söhbəti olduğundan əvvəldə duranda 1-10 mənasını verir, sonda duranda isə 1 mənasını verir. İndi keçək mövqeyisiz say sistemlərimizdə, bir say sistemimizdən digər say sistemimizə keçid qaydalarımıza. Əvvəlcə mən sizə onluq say sistemindən istənilən say sisteminə keçid qaydasını başa salıram. Onluq say sistemindən istənilən say sisteminə keçmək üçün, istənilən say sisteminə keçmək üçün bölmə əməliyyatından istifadə edirik. Məsələn, verilib 26 ədədi onluq say sistemindədir. Deyil burada, ikilik say sisteminə keç. İkilik say sisteminə keçmək üçün, bayaq dedim ki, onluq say sistemindən istənilən say sisteminə keçmək üçün bölmə əməliyyatından istifadə edilir. İkilik say sisteminə keç dediyi üçün 2-yə bölürük. 3-lüyə keç desə 3-lüyə böləcək, 3-ə böləcəkdir. 4-ə keç desə 4-ə, 5-ə keç desə 5-ə. Deməli, 26-nı 2-yə böləndə 13 dəfə düşür içərisində, 26 çıxırıq 0. Burada 13 qaldı. 13 qismətimizdə. Yenə 2-yə bölürük bölündüyü üçün. Burada 6 qalır, 12 çıxırıq 1. 6-nı 2-yə bölürsünüz, 3 dəfə düşür, 6 çıxırıq 0. 3-ü 2-yə böləndə 1 dəfə düşür, 3 çıxırsınız, 2 çıxırsınız, 1 qalır. İndi burada qismət də daxil olmaqla qalıqların hamısının altından xətt çəkdim. Bu ədədi 26-nın onluq say sisteminə, ikilik say sisteminə keçəndə cavabının nə olduğunu bilmək üçün, deməli, sağdan sola istiqamətində qismət də daxil olmaqla düzürük. Yəni 1, sonra gəlir 1, 0, sonra 1, bir də 0. Deməli, 26 ədədi onluq say sisteminə, ikilik say sisteminə keçəndə bu şəkildə olur. Keçək digər hissəmizə və yaxud da desək ki, 26 ədədini onluq say sistemindən ikilik say sisteminə yox, 8-lik say sisteminə keçir. 8-liyə keçmək üçün yenə həminki qayda ilə. Bayaq dedik, onluqdan fərqi yoxdur. Hansı say sistemində keçirsiniz, keçin, bölmə əməliyyatından istifadə edirsiniz. Deməli, 26 ədədə onluqdadır. Biz bunu 8-ə bölürük, çünki 8-lik say sistemində keçirməyimiz istənilirdi. 8-ə böləndə 3 dəfə düşür, 24 çıxırıq, burada qalır 2. Deməli, 3, 2 yazırıq. 8-lik say sistemində, 26 ədədi onluq say sistemində, 8-lik say sistemində keçəndə bu şəkildə olur. Və yaxud da bizə verilsin ki, desin 26-nı onluqdan 16-lığa keç. Yenə eyni qayda ilə, sadəcə burada bir dənə fərqli istəyimiz vardır ki, nədir? 26-nı bölürsünüz 16-ya, neçə dəfə düşür içərisində? Bir dəfə. 16 çıxırsınız, burada qalır 10. Siz tutub burada 1-10 yazsanız 16-lıq say sistemində, artıq bu yazışınız səhvdir. Çünki mən bayaq sizə dedim ki, 16-lıq say sistemində 10 ədədi A hərfi ilə ifadə edilir. Yəni, bizim cavabımız olacaq 1A 16-lıq say sistemində. Bu oldu bizim onluq say sistemində istənilən say sistemindən keçid qaydamız. İndi gəlin, istənilən say sistemində
onluq say sisteminə keçid qaydasına baxaq. İstənilən say sistemindən onluq say sisteminə keçid qaydasına necə olur? Gəlin bunu misal üzərində başa salım sizə. Belə bir ədəd verilibdir bizə, ikilik say sistemindədir. Deyir, bunu onluq say sisteminə çevir. Onluq say sisteminə keçmək üçün arxadan başlayırsınız. Üzərinə 0, 1, 2, 3 deyə düzülür. Bundan sonra burada gördüyünüz bir rəqəmi vuraq. İndeksimizdə 2-dir. 2-nin üstü, birin üzərində nə yazılıb? 3. Üstə gələk 0, vurulsun. 2-nin üstü, 0-ın üstündə 2 dayandığı üçün 2 yazırsınız. Üzərinə gələsiniz 1 vuraq, 2-nin üstü 1. Plus 1 vuraq, 2-nin üstü 0. Bu da alınacaq 8, üstə gələk 0, üstə gələk 2, üstə gələk 1 vuraq, 2 üstü 0. Riyaziyyat tarixində hansı rəqəm üstü 0 olanda mənası 1 deməkdir. 2 üstü 0 1 olduğundan 1-i 1-1-ə vurub 1. Bu da bu ifadəmizin qiyməti olacaq 11. Deməli, burada gördüyünüz ədəd ikilik say sistemindən onluq say sisteminə keçəndə 11 şəklində olur. İndi gələk digər hissəmizə. Digər hissəmizdə məsəl üçün sizə verilsin 7A 16-lıq say sistemindədir. Deyir, bunu onluq say sisteminə keçir. Yenə qayda eyni qaydadır. Bir də bir şey nəzərinizə çatdırım. Əgər siz tutub bunu 7, bilirsiniz ki, bir A nə deməkdir? 10. Tutub beləsi yazsanız, üzərinə 0, 1, 2 deyə düşsəz, bu yazılışınız səhvdir. Nəyə görə? Çünki necə ki 7-ni bir rəqəm kimi oxursunuz, elə azda bir rəqəm kimi oxulacaq. Yəni A-nın üstünə 0, bunun üstünə 1 yazacaq. Çünki 16-lıq say sistemində A nə demək idi? 10. 7 vuraq 16 üstü 1, üstə gələk 10, A 10 demək idi. 10 vuraq 16 üstü 0. Artıq bu ifadəni də hesabladıqda bu olur bizim cavabımız. Deməli, o istənilən say sistemindən onluq say sisteminə keçid qaydamıza baxdıqdan sonra gəlirik 8-lik say sistemindən 2-lik say sisteminə keçməyə və yaxud da 2-lik say sistemindən 8-lik say sisteminə keçid qaydamıza. 8-lik say sisteminin hər bir rəqəmi kompüterin yaddaşında 3 bit yer tutur. Belə yadınızda saxlayın da 8-2-nin kubu deməkdir. Yəni, kompüterin yaddaşında 3 bit yer tutur. Kompüterin yaddaş deyəndə, kompüter hansı say sisteminə əsasən işlər? Bundan əvvəlki mövzumuza keçmişdik. Kompüter 2-lik say sisteminə əsasən işlər. 2-lik say sistemimizdə də ancaq hansı rəqəmlərimiz vardır? 0 və 1 rəqəmlərimiz vardır. Çünki 2-lik say sisteminin əsası 2 rəqəmdən ibarətdir. 0 və 1 rəqəmlərindən. Sadə bir cədvəl çəkirəm. Bu cədvələ əsasən keçidimizi yerinə yetirəcəm. 8-lik say sistemində olan rəqəmlərimizi yazıram. 0, 1, 2, 3, 4, 5, 6 və 7. Bu rəqəmlər 8-lik say sistemindədir. Dedim ki, 8-lik say sisteminin hər bir rəqəmi kompüterin yaddaşında 3 bit yer tutur. Bit də o deməkdir ki, informasiyanın ən kiçik ölçü aiddir. Yəni, 0 və ya 1 rəqəmindən hər hansı biri deməkdir. 2-lik say sistemimizdə də təkcə 0 və 1 rəqəmləri olduğu üçün mən 3 bitdən ibarət olan 0 və 1-lərin artma ardıcıllığına gələcək. Deməli, gəlirik bura. 0-ın qiyməti olur 3 dənə 0. 1-in qiyməti olur 0, 0, 1. 2 olacaqdır 0, 10. Bundan sonra gəlir 3 olur 0, 11. 4 olur 100. 5 olur 101. 6, 110. 7 isə 111 deməkdir. Yəni, çox sadədir 0 və 1-lərin artma ardıcıllığına gələcək. İndi burada bizə verilir, məsələn, 745 8-lik say sistemindədir. Deyir ki, bunu 2-lik say sisteminə keçirdin. Bunu 2-lik say sisteminə keçirmək üçün 7 nə demək idi? 111 2-lik say sistemindəki qarşılığı. 4 nə idi? 100. 5-dəki 101 demək idi. 101. Bu da oldu bizim 2-lik say sistemində cavabımız. Və yaxud da sizə belə bir ədəd verilir. 2-lik say sistemindədir. Deyir ki, bunu 8-lik say sisteminə çevirin. 8-lik say sisteminə çevirmək üçün 8-lik say sisteminin hər bir rəqəm kompüterin yaddaşında 3 bit yer tutduğundan arxadan başlayıb 3-3 ayırırsınız. Görürsünüz, burada bir dənə bir rəqəmimiz qaldı. Əvvəlinə də sıfırlar artırır. Çünki sıfırı əvvəl artıranda misalın mənası dəyişmir.
Demek 0011 demekti, 0113 demekti, 100'deki 4 idi. Demek ki bu ifadəmiz 134 verir 8'lik say sisteminde. Bu oldu bizim 8'lik say sisteminden 2'lik say sistemine keçid qaydamız və yaxud da ki 2'lik say sisteminden 8'lik say sisteminden keçid qaydamız. Bu misal başqa cür de yerine yetirə bilərik. Necə yerine yetirə bilərik? Məsələn deyir ki 745 edən 8'lik say sistemindən 2'liyə keç. Kiliye birbaşa keçid bilmeli. Birbaşa keçidimiz bu yolun yerine yetirə bildik. Bunun başka necə yerine yetirə bilərik? 745 ədədini 8'lik say sisteminden 10'luq say sistemine keçirdik. 10'luq say sistemine keçəndə nə edirdik? Bayağı öyrəndik. Üzərinə 0, 1, 2 yazırıq. Bundan sonra 7 vurak 8 üstü 2, üstüne gələk 4 vurak 8 üstü 1, üstüne gələk 5 vurak 8 üstü 0 yazırıq. Aldığımız cevabı təzdən 2'ye bölə-bölə gəlirik. Qismət də daxil olmaqla qalıqlarımızı sağdan sola doğru düzürük və bu cevabı alacaq. Mənə görə ən rahat usul budur. Elə sizə görə də inanıram ki, bu çox rahat usul olacaq. Çünki burada yani bölme əməliyyatından istifadə eləmədən artıq ədədlərin kilik say sistemində qarşılığını yazaraq misalımızın cavabını tapa bilirik. İndi keçək 16'lıq say sistemindən 2'lik say sisteminə və yaxud da 2'lik say sistemindən 16'lıq say sisteminə keçid qaydamızda. Baxın burada heç bir cədvəl bozmadan. Elə 8'i silib 16 yazdım yerinə. 16'lıq say sisteminin hər bir rəqəmi kompüterin yaddaşında 4 bit yer tutur. Bit də 0 və 1 rəqəm demək. Düz deyil, kompüterdə 2'lik say sistemi ilə işləyirdi. Baxın, heç bunu pozmadan 7'yə qədər əvvəlinə 0 artırıram. 0 artırdıqda, yəni bu oldu 7'yə qədər rəqəmlərimizin qiyməti. Çünki 8'liyi biləndən sonra artıq rahatdır. Amma beləsinə, 16'lıq say sistemində rəqəmlərimiz çox olduğu üçün gəlin burada. Yeniden cədvəlimizdə yazaq. Deməli 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10 aydı, 11B, 12C, 13D. Belə yazaq burada 2'lik say sistemi, 16'lıq say sistemi. Sonra 14Y, 15 isə F deməkdir. Yazırıq, 0'ın qiyməti neçə oldu? 0'ın qiyməti 4 dənə 0'ı yazırıq. Bundan sonra artma artıcılığımızı gedirik. 0, 0, 10 deməkdir ki, 3, 0, 0, 11 deməkdir, 4, 0, 100 deməkdir, 5, 0, 101-dir, 6, 0, 110-dür, 7 isə 0, 111. Bura qədər 8'lik say sistemimizdən artıq tanışdı. İndi gəlirik, 8'in qiyməti nədir? 8000 deməkdir, 1000, 9001, 10. 2 dənə 10-u yanaşı yazmaq, yəni 1010 deməkdir, 11 olur. 10, 11, 1011, 12 olacaq 1100, 13 olur 1101, 14 olur 1110, 15 isə 4 dənə 1, yəni 1111 oldu. Artıq bu da eyni ilə 8'lik say sistemindən 2'lik say sisteminə keçid qaydamız kimidir? Yəni 7 artı 8 verilsə, sizə 16'lıq say sistemində. Bunu 2'lik say sisteminə çevirməyimiz istənilir bizdən. Yenə də 7'nin qiyməti nə idi? Baxırıq cədvəlimizə 7, 0, 111 demək idi. A 10, yəni 1010 demək idi. 8 isə 1000 idi. Bu da oldu bizim cavabımız. 16'lıq say sistemindən 2'lik say sisteminə keçdikdə 7, A 8 ədədini 16'lıqdan 2'liyə keçirdikdə. Və yaxud da sizə belə bir sual verilir. 2'lik say sistemindədir. Bunu 16'lıq say sistemində yaz dedikdə 16'lıq say sisteminin hər bir rəqəmi kompüterin yaddaşında 4 bit yer tutduğundan arxadan başlayırıq sayaraq 4-4 ayırırıq. Burada 3 rəqəm olduğu üçün əvvəlinə 0 artırıq. Çünki 16'lıq say sistemi 4 bit yer tutur yaddaşda. 0, 101. Cədvəlimizə baxırıq. 0, 101 neçə demək idi? 5. 10, 11-dəki cədvəlimizə baxaq. B demək idi. Yəni 11. Cavab olur 5, B. 16'lıq say sistemindən, 2'lik say sistemindən başqa keçid yolu desək, yenə 10'luq say sisteminə keçib, təzdən 2'lik say sisteminə keçə bilərsiniz. Yəni 2'yə bölə-bölə gələ bilərsiniz. Bugünkü mövzumuz oldu say sistemləri, bir say sistemindən digər say sistemlərinə keçid qaydaları.